Rusya işğalçılığı devam elətdirir və böyük bir SSR-i hansı ad altında olursa olsun bərpa eləmə imkanlarını arayır. Əgər Allah eləməmişdən bu savaşda Rusya qalib çıxarsa, dünyanın böyük fəlakətlər gözləyir. Onun iştahı daha böyükdür. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Qonağım isə istiqlalçı deputat Milli Dirçəli Şərkəti Partiyasının sədri Fərəc Quliyevdir. Fərəc bəy, xoş gördük sizi. Hoş gördük, təşəkkür edirəm gəlmişsiniz. Mən təşəkkür edirəm dəvəti qəbul etdiyiniz üçün. Fərəc bəy, bilirsiniz ki, Rusiya bir aydan çoxdur ki, Ukrayna ərazilərinə hücum edib, Ukraynada humanitar fəlakət yaşanır, insanlar öldürülür, günahsız körpələr öldürülür. Rusiyanın bu təcavüzünü, Ukrayna xalqının isə müqavimətini necə dəyərləndirirsiniz? Bir daha təşəkkür edirəm və hesab edirəm ki, bugün ümumiyyətlə dünyanı düşündürən bir məsələdir məsələ və bizim də bu məsələlərdə layiq olmamız mümkün deyil. Həm bölgədə baş verən hadisələr, həm bizim yaxın qonşunun özünün Rusiyanın birbaşa prosesdə olması və həssas bir məsələ, separatizmlə bağlı olan da məsələlər ortada olduğundan bizim bir neçə qat bu məsələlərdə deyək ki, marağımız var ki, məsələ rahat şəkildə dinç yolun həll olsun. Əslində, baş verən hadisə üzdə olaraqdan Ukrayna-Rusiya müharibəsi kimi görsənsə də, bu, böyük bir müharibədə savaşdır. İki dünya görüşün savaşdır əslində və hesab edirəm ki, burada Amerika Birləşmiş Ştatları NATO timsalında Rusiyanın şər oxu ilə bir savaşı gedir. Və Rusiyanın Ukrayna ərazilərini işğal eləməsi yeni hadisə deyil, 2014-cü ildə təbii ki, işğal hadisəsi baş vermişdi. Çox təəssüflər olsun ki, dünya o vaxtlar adekvat bir münasibət bildirmədi. Belə hallarda revanşizm imkanları artır. Mən hesab edirəm ki, bugün bizdə Azərbaycanlıların soyqırım günüdür. Bundan bağlı biz bir acət eləmişdik. Bildiririk ki, əgər belə hadisələrdə cəzasızlıq olarsa, qarşı alınmazsa, pis bir ənənə də yaranır. Baxın, 18-ci ildə olmuşdu bir soyqırım. 74 il sonra Xocalıda eyni hadisə baş verdi və Ermənistanın prezidenti açıq şəkildə qürurla bildirir ki, biz bilərəkdən dincəhalini qırdıq ki, bilsinlər ki, biz dincəhalini güzəşt etməyəcəyik. Mən bu analogiyanı yer gəlmişkən bildirdim. Rusiya 2014-cü ildə Ukrayna ərazilərini işğal edəndən sonra adekvat bir münasibət görmədi. Amma göründüyü qədər indiki halda həm Ukrayna özünə gəldi, müəyyən qədər toparlandı və özünün ordusunu sahmana saldı. Mən həmişə bildirdim ki, hətta Ukrayna heç bir kömək almadım belə Rusiya ordusundan döyüşmə imkanlarına malikdir. Həm ərazisi çox böyükdür. Həm əhalisi çoxdur, həm də deyək ki, müharibə aparmaq təcrübəsi vardı. O, özünün çox ciddi hərbi sənaye kompleksi var idi. Ukraynanın savaşmaq, bir döyüşə girmək məncə Rusiya tərəfindən çox ciddi şəkildə bir yanlış idi və hadisələr bunu göstərir ki, Rusiya hesab kitabında da bunu nəzər almamışdı. Yəni, prinsip etibarından baş verən hadisəni mən bayaq dediyim kimi, qərb dəyərləri ilə şər üç bucağının toquşması kimi dəyərləndirirəm və Ukrayna azadlıq savaşındadır, bunu adıyla demək lazımdır. Rusiya işğalçılığı davam elətdirir və böyük bir SSR-i hansı ad altında olursa olsun bərpa eləmə imkanlarını arayır. Əgər Allah eləməmişdən bu savaşda Rusiya qalib çıxarsa, dünyanı böyük fəlakətlər gözləyir. Onun iştahı daha böyükdür və indi məlum olur ki, Canan Paraşenko da demişdi ki, hətta Rusya ifadə edirdi ki, biz gələcəkdə Baltikan ölkələri, Polşanı falan da tutmaq imkanlarına malikik. Son zamanlarda belə ifadələri var idi və s. Yəni, əslində bu revanşist imkanlar dünyanı təhdid edən bir ocağın söndürülməsi üçün də bir zəmin şərait yaranmadı. Ona görə dünya əl ayağını yığışdırmaqla bu məsələnin prosesinin üzərinə gedir. Mən hesab edirəm ki, məsələ olduqca gəlizdir, olduqca çətindir, amma bəşəriyyəti xilas eləmək üçün indi yaranmış şəraitdən də məncə o ədalətli güclər, dünyanın sahibini axtaranlar da məncə bir yol axtarmalıdır, tapmalıdır. Başqa yol yoxdur. Sizcə bu müharibədə Rusiya qalib olacaqmı, Fərəc bəy? Bu Rusiyanı bir şər qüvvə kimi xarakterizə etdiniz? Təbii. Mən qətiyyən şübhə eləmirəm ki, Ukrayna xalqı sonuçda qalib çıxacaqdır. Rusiyanın heç bir şansı yoxdur.
Və mən əvvəl də bildirdim ki, böyük müharibə gözlənilmir, lokal şəkildə müharibə olacaq. İndi bu, mən böyük müharibə deyəndə NATO-nun, Amerikanın birbaşa müharibə girməsini deyirdim. Çünki Rusiya hər tərəfə deyək ki, əlcə yatırdı və bildirirdi ki, əgər hər hansı bir dövlət Ukrayna məsələdə NATO-ya qəbul eləmək tipində olsun, yaxud silahların yerləşməsi məsələsində olsun, belə köməklər eləyirsə, böyük bir müharibə ilə qarşılaşacaqlar. Mən düşünürdüm ki, Rusiyanın belə bir gücü yox təbii ki. Amma hər halda Ukrayna xalqının birinci raundda ciddi zərbələr almasına baxmayaraq, artıq görünən odur ki, Rusiya prosesdə məğlub olubdur, artıq geri çəkilir. İndi danışıqlar adı altında bir bəhanə tapıbdır və əslində bir hekayə düzəldir, qələbə hekayəsini düzəldir və bildirir ki, Şoygu, biz birinci etapı bitirdik nəzərdə tutduğumuz kimi, ikinci mərhələ üçün geri çəkilirik və biz birinci mərhələdə Ukraynanın ordusunu dağıtmalıydıq falan. Amma bunlar nağıldır. Çünki indi Rusiyanın əvvəlki tələblərinə fikir göstərir, görərsiniz ki, orada silahsızlaşdırma prosesi, hakimiyyətin dəyişdirməsi məsələlərindən tamamən geri çəkildilər. Son İstanbul görüşündə heç bu məsələləri masaya atmadılar, qaldırmadılar. Və heç onlardan heç bir tələb olmadan Ukrayna tərəfindən ordularını geri çağırdılar. Yəni bir bəhanə ilə geri çəkilməyə çalışırlar. Mən hesab edirəm ki, bu məsələdə Ukrayna birmənalı şəkildə qalib gələcəkdir. Həm ona görə ki, heç olmadı qədər Ukrayna toparlandı. Baxın, müharibədən əvvəl Zelenskinin sosial sorğularda reytingi 26%-dən çox deyildi. Bugün bəlkə 100%-dür. Və orada keçmiş hakimiyyətdə olanlar, indi hakimiyyəti iddialı olanlar hər biri də bir yerdə bu məsələdə, Zelenski ilə bir yerdədirlər. Ukrayna xalqı tamamən səfərbər olunubdur. Dinc əhali çıxmaqsına baxmayaraq, indi 3 milyondan çox qaçqın vardı. İnsanlar aparıb yerləşdirilən ailələrin könüllü olaraq geri qaydılar hətta. Yəni, həm öz gücləri, həm beynəlxalq təşkilatların, NATO-nun açıq şəkildə deyək ki, ərazisinə əsgərlə girməsə də bütün imkanlarını ortaya qoyması onu göstərir ki, anlayırlar ki, Ukrayna Rusiya savaşı, burada Ukrayna Rusiyanla savaşmır. Ukrayna özü üçün Ukrayna naminə savaşmır, bütün dünya naminə savaşır, Avropa üçün savaşır və orada Ukrayna alacağı zərbə, zədəbə, mən bunu xüsusən bir daha qeyd eləməsəm ki, heç mən çox kiçik az ehtimal edirəm ki, məğlub ola bilər Ukrayna. O hal olarsa, qəribin çox böyük fəlakətlər yaşanması səbəb olur. Ona görə gəlb bütün imkanlarına, silahına, sursatına, maliyyəsi ilə, siyasəti ilə, sanksiyalarına, hamısına Ukraynanın yanında. Ona görə mən sualınızı yekunlaşdırım ki, cavabı bu məsələdə mən Ukraynanın məğlub olacağını düşünmürəm. Ukrayna qalib gələcəkdir və çox qısa zaman ərzində bərpa olunacaqdır, bütün dünyana yardım edəcəkdir və dünyanın ən gözəl, ən güclü ölkələrindən birinə çevirəcəkdir. Buna heç şübhəsiz olmaz. Fərəc bəy, yəqin məlumatınız var. Açıqlanan məlumata görə Cənubi Osetiya rəhbəri Osetiyanın Rusiya birləşməsi üçün referendum keçirilməsinlə bağlı məlumat yayıb. Referendum keçiriləcəyi təqdirdə, yəni Cənubi Osetiya Rusiya ilhaq olunacağı təqdirdə yenidən bir böhran yaranır mı? Yeni bir böhran ki, bu qərblə Rusiyanın daha da münasibətlərini gərgin vəziyyətə gətirsin. Bilirsiniz, bu təbii ki, Rusiyanın layihəsidir, Rusiyanın istəyidir. Rusiya Gürcüstan ərazilərini işğal edibdir. Biz bunu bilirik və həmişə də bunu ən müxtəlif tribunallardan ifadə eləmişik. Mən Rusiyanın olduqca çıxılmaz vəziyyətdə olduğunu anlayıram. Çox təəssüflər olsun ki, Rusiya həmişə prosesi səngitmək, çıxış yolu axtarmaq, əməkdaşlıq, səhvləri düzəltmək əvəzinə daha da ciddi şəkildə belə vəziyyəti qəlizləşdirmək, yeni gərgin vəziyyət yaratmaq və burada bəlkə də ifadəsi ilə bir vəziyyətdən çıxmaq var. Dünya müharibələrinin birinci dünya savaşında, ikinci dünya savaşında da eyni hadisələr baş verdi. Yəni, belə dövlətlər həm daxili çətinliklərdən qurtulmaq üçün, həm beynəlxalq məsələlərdə öz yerlərini itirməmək üçün müharibəni axtarırlar. İndi ikinci bir yerdə beləcə başmaq istəyi Rusiyadan gələn məsələdir. Heç təsadüf deyil ki, artıq məlumatlar var ki, Rusiya Xersonda da bir referendum keçirmək istəyir və üçüncü orada bir respublikanın izləyirlərdə narası elə ələtdirmək marağındadır. Amma mən hesab eləmirəm ki, bu bir şey dəyişə. Bəlkə bunu belə canlandırmaqla Rusiya geri çəkildiyi anda həm də daxildəki elektoratına bir müsbət nəsə verməyə çalışır ki, biz nəinki orada müharibədə itirdik, hətta bu təzyiqlərdən sonra başqa bir ərazidə bizə daxil olur. Çünki indi geri çəkildə Rusiya nəyə qazanıb geri çəkildə? Ki, müharibədən əvvəlki vəziyyət
Donbas dedikleri o Lugansk, Donetsk və Kırım onsuz da işgal altındadır. Və orada yeni bayaq dediyim kimi demilitarizasiya və denazifikasiya proseslərindən geri çəkildi tələblərindən. İndi artıq geri çəkilir, 17 minə qədər də içkinlə geri çəkilir, xeyri telefon. Nəyi qazanıb geri çəkilir? Rusiya istimaiyyəti bu salonun qarşılığı qoyacaq da axı. Bir bəhanələ biz indi Donbasa qayıdırıq deyirlər, sən oradaydın onsuzda, zaten işgəlləmişdin. Və bu mənada bu Asetiya oyununu qoymaq, Xersonda bir Qurana bir məsələ qurmaq, bunlar mənasız məsələlərdir. Hesab edirəm ki, Ukrayna bu məsələlərdə güzəşdə getməyəcəkdir. İndi bu danışıqlar prosesi var, amma mən bugün mətbuatda baxdım ki, artıq Biden deyir ki, Amerika Birləşmiş Ştatları qarant dövlət kimi olmaq məsələsini hələlik müzakirə eləmək fikrində deyil. Yəni, bu onu göstərir ki, Ukrayna ki, bir neçə dövlətin qarant dövlət olması istəyirdi. O cümlədən də təhlükəsizlik şurasının üzvləri və Türkiyənin də olması, Almaniyada olması istəyirdi. Amerikanın bu cavabı odur ki, savaş davam edəcəkdir. Bizim bu savaşın bitəcəyinə hələlik gümanımız yoxdur, açması buna oxşuyor. Üstəlik, Ukrayna tərəf açıq şəkildə ərazi bütövlüyümüzdən imtina eləməyəcək deyirsə, nəinki Xersonda bir referendum, Donetskin, Luganskin, Krimin məsələləri də ortadadır və kifayət qədər imkanları var ki, hücumdan Rusiyanı çıxarsın. Məncə, bu Asiyada məsələsi daha çox Rusiyanın məğlub olacağı gün üçün əlində bir problem qayıtdım kimi imitasiyadan başqa bir şey deyil və əhəmiyyətsiz məsələdir. Çünki faktiki olaraq Asiyada onsuz da işgal olunubdur. Onsuz da Rusiya ərazisi kimi çıxış edir. Belə adımlar məncə daxili ictimai rəyi hasil olunubdur Rusiya daxili ictimai rəyi. Fərəc bəy, bilirsiniz ki, Rusiya Azərbaycanı da öz nüfuz dairəsində saxlamağa çalışır. Öz imperiya siyasəti maraqlarından bu baxımdan Qarabağda da hərbi mövcudluğunu qorumaqdadır. Bilirsiniz ki, bir neçə gün öncə Azərbaycan ordusu Xocalı rayonunun Fərux kəndini və Daşbaşı yüksəkliyini işğaldan azad etdi. Bununla əlaqədar Rusiya Müdafiə Nazirliyi Azərbaycana qarşı çox ciddi bir açıqlamada bulundu ki, Azərbaycan Müdafiə Nazirliyi də bunun çox sərt cavabını verdi. Yəni, Rusiyanın bu açıqlaması sizdə hansı fikirləri formalaşdırmağa imkan verir? Rusiya Qarabağdan çəkiləcək mi bundan sonra? Bilirsiniz, Rusiya belə dövlətdir ki, buna qarşı yalnız güclə danışmaq lazımdır, güclü olmaq lazımdır və qarşılıqlı olmaq lazımdır. Azərbaycanın vizyonu budur, güclənməkdir və əslində Şuşa bəyannaməsi, bundan əvvəlki atılan addımlar Türkiyənin bir yerdə artıq ortaq gələcəyimizi müəyyənləşdiririk devizi də onu göstərir ki, bütün məsələlərdə ortaq bir davranış vardır. Elə yeri gəlmişkən Ukrayna, Rusiya məsələlərində də Azərbaycan, Türkiyə ortaq davranırlar və həm prosesə girmirlər, tərəf kimi girmirlər, həm də prosesdən kənarda qalırlar. Barışdırıcı olaraq da bir missiya yerinə yetirməklə bağlı bir yerdə razılaşdılar. Cənab Erdoğan da ifadə elədi ki, biz Azərbaycan prezidenti Rusiyanı çox yaxşı tanıdığından son dəfə də müzakirələrdə məsləhətləşmələr apardıq. İndi mən bunu nə üçün deyirəm? Əlbəttə, biz bütün məsələnin içərisində Azərbaycan maraqlarından çıxış edilməliyik. Bu bizim üçün qırmızı xətt deyib, başqa cür ola bilməz. Rusiyanın bir müqavilə bağladıq biz. Müqavilə demək, deyək ki, bir bəyanat verildi Moskvada, niyyət protokolu. Çünki bu ratifikasiya olunan bir sənəd deyil, müqavilə deyil. Orada müddiaların təkcə birini götürəndə birincini. Rusiyanın bu davranışları ortada olmamalıdır. Çox anormal davranışlar var ortada. Delyaginin tərbiyəsizliyi olsun, Rusiya Müdafiə Nazirliyinin tərbiyəsizliyi olsun, Rus sülməramlıları adı altında Azərbaycanda olan əsgərlərin indiyə qədər elədikləri hərəkətlər olsun. Dünən üçün artıq məlumat var ki, Pirlər kəndində ermənilər gətirilib, onlara paltar, silah qaydanıbdı və bu Rusiya sülməramlıların gözü qarşısında oldu və s. Yəni, müqavilə bir sığorta sənədi kimi. Mən, məsələn, iki dövlət toqquşur, burada Azərbaycan təhlükəsizliyi və ehtiyatlı davranışı üçün bir sığorta kəndiri kimi istifadə eləmək kimi qəbul edirəm. Çünki Rusiya tərəf heç bir müqavilə əhəmiyyət verməyən bir dövlət kimi imici vardı. Çünki 10 noyabr bəyanatında indiyə qədər demək olar heç bir bənd yerinə yetirilməyibdir, xüsusən 4-cü bənd yerinə yetirilməyibdir. Bayaq toxundum, erməni silahlı qüvvələri oradan çıxarmaq əvəzində ki, orada göstərilirdi ki, bu silahlı qüvvələr çıxarında paralel olaraq Rusiya əsgərləri yerləşəcək. İndiyə qədər çıxarmamaqla bərabər yeni dəstələr yaradılır, silahlandırılır,
Ve ondan bir gün evvel de dırnak arası o Dağlıq Qarabağ separatist parlamenti qərar qəbul edildi ki, təhlükəsizlik qüvvələrinin özünün hərbi dəstələri yaradılsın. Belə bir qərardan sonra da yani bunlar Rusların gözündən kənarda baş vermir. Orada bir Rus icması yaratmaq üçün Moskvada xüsusi bir misyonerin ora gətirilməsini bura əlavə eləsək, bunlar təsadüf deyillər. Və hesab edirəm ki, siz bayaq doğru qeyd elədiniz. Rusya bütün anlarda maksimum bölgənin dişinə vurur. Bir zondaj əməliyyatı keçirir. Əgər onun imkanı varsa, bölgədə qalmaq, Azərbaycan ərazilərini də öz protektoratına çevirmək, Asiya kimi, Dresdilyanı kimi, Donetski kimi eləməyə çalışır. Əgər bu mümkün olmazsa, hərbi baza kimi qalmaq, üçüncü variant, bu da mümkün olmazsa, biraz yumuşaq variant, delimitasiya və demarkasiya proseslərində əngəl törətməklə, o gəlib orada qalmaq məsələsi və sərhədlərdə və dəhlizlərə nəzər tutmaq məsələsində deyək ki, nəzərdə tutur. Amma mən hesab edirəm ki, biz ki, o dişli bir siyasət yürütdük, xüsusən siz bayaq qeyd eləyəcəz, müdafiə naziri çox yaxşı bir bələdir. Belə məsələdən sonra dərhal üz istədi, deyilərdən də üz istədi, Rusiya müdafiə naziri özü bir fərqli adımlar atdı. Biz bu duruşumuzu davam elətdirdikcə, Rusiya sülhməramları vaxtının əvvəl Azərbaycanı tərk etmək məcburiyyətində qalmalıdır. Biz bunu təmin etməliyik. Yəni, o müqavilə də əməl eləməkdir. Son vaxt bağlanan niyyət protokoluna da 10 noyabr bəyanatında əməl eləməkdir. Amma mən isə bilirəm ki, Azərbaycan tərəfi yaranmış vəziyyətdən də maksimum faydalanmalıdır və biz təsirlərimizi, təzyiqlərimizi, ictimai təzyiqlərimizi artırmaqla ən azından o bəyanatda əməl olunmasını tələb etməliyik. Və maksimum istəyimiz də təzyiq şəkildə Rusiya sülhməramlarının Azərbaycanın tərk eləməsini təmin. Çünki əgər sən üzərində öhdəlik götürüb, burada antiterror əməliyyatı apara bilmirsənsə, bunu Azərbaycan sözü eləyə bilir. Dediyiniz kimi, Fərruxda başqa yerlərdə bu hadisələr oldu. Biz gözümüzün qabağında bir qanun qəbul edəcəyik, separatist bir rejim və orada da silahlı dəstək yaradacaqsa, mən ölkəmin təhlükəsizliyi sənə niyə etibar edilməli? Sən öz sərhədlərindən kənarda bir ölkəni ilhaq edirsən, Ukraynanı, darmadağın eləmişsən oranı, Asiyada başqa yerlərdə Rusiyanın təhlükəsizliyi naminə operasiyalar, əməliyyatlar aparmaq özünün dediyi kimi aparsansa, mənim ölkəm daxilində bir iş görməyimə mane ola bilməzsə, məncə biz biraz məsələlərdə daha sərt tədbirlər görməyə çalışmalıyıq. Fərəz bəy, Rusiyanın bu maneələrindən sanki biraz uzaqlaşmaq üçün Azərbaycan və Ermənistan dövlət başçılarının görüşü təşkil olunur. Aprelin 6-sında keçiriləcəyi qeyd olunub Avropa Şurası Prezidentinin vasitəsiliyindən. Rusiya bu görüşdə bir nəticə əldə olunmasına imkan verə bilərmi? Qeyd etdiyim kimi Rusiya regionda öz nüfuzunu qorumağa, Ermənistana və Azərbaycana təzyiqlərini saxlamağa çalışır. Bilirsiniz, çox yaxşı bir məsələyə deyək üst dördlü işarə elədiniz. Rusiya iki tərəfli görüşlərdə maraqlı deyil. Bax, hatırlayırsınız, Ermənistan və Azərbaycan bir yerdə görüşmək haqqında qərar qəbul edəndə, Türkiyədə görüşmək istəyəndə, biz görüşü Moskvada keçirməyini təşkil elədilər. Və qoyma, imkan vermədilər. Və diplomatik forumda Çavuşoğlu bəyan elədi ki, mən deməli Ermənistan Xarici İşlər Naziri və Azərbaycan Xarici İşlər Nazirliyinə bir dildə üçü görüş keçə bilmədim, alınmadı. Bu təbii ki, Azərbaycanın manesindən olur. Ermənistan bundan qaçıbdılar. Yəni Ermənistan tərəfi bəzi məsələlər var ki, Rusiya istəyindən kənara çıxa bilmirlər. Kölə bir dövlətdir təbii ki, parfos dövlətdir. Və bu günləri bizim prezidentimiz səhər-səhər ATƏT-in rəhbərliyi ilə görüş keçirdi. Orada da bildirdi ki, biz 5 bəndlik təşkilat vermişik. Oradan bir olumlu cavablar var ki, biz bu məsələ, bu da bizə ürəyimizdədir ki, belə bir olumlu cavablar olsun. Yəqin ki, növbəti görüşdə, ayın 6-sında bu müzakirə olunur. Göründüyə qədər Paşinyanın da Ermənistan tərəfində bu məsələlərdə istəklər var ki, mənalar arasında, amma bütün mənalarda onlar Rusiya birbaşa və yaxud da dolayı yolla bu məsələlərdən çəkilməyə çalışır. Məncə sorana qədər Ermənistan-Azərbaycan tərəfinin ikili olaraq bir yerdə görüşməsində manisizlə törədəcəklər, amma Rusiyanın başı kifayət qədər qarışıbdır. Artıq Ermənistan da hesab edirəm ki, məsələlərin bu cür gərgin davranmasında sonucun nə olacağını anlayır. Çünki bu sona qədər belə davam edə bilməz. Nə delimitasiya demarkasiya məsələləri, nə bizim keçmiş Dağlıq Qarabağ ərazisi adlanan, indiki Qarabağ iqtisadi zonasında baş verənlərlə bağlı məsələ belə davam edə bilməz. Azərbaycan masada
Ermənistan qaçmağına baxmayaraq sadə işin görür. Bu da yaxşı bir taktikadır. Yəni sən özün bilərsən, qarışmırsan, mən öz işimi görəcəm. Dəhlizlərlə bağlı. Bəli. Zəngəzur dəhlizində Ermənistan tərəf yaxasını kənara çəkdi. Rusiyanın təbii ki, burdadır yenə də müəyyən təsir olmuşdu. Azərbaycan İran üzərindən o işləri gördü. Ən azından alternativ yol kimi qoyub ortaya. Sabah o Zəngəzur dəhlizi açılarsa daha yaxşı. Yəni biz gözləmirik. Onların girovuna çevrilmirik. Cavabı yekunlaşdırım ki, Rusiya bundan sonra da bütün mənalarda prosesdə olması, onun diqqəti ilə danışıqların baş tutması, onun istədiyi məsələlərin müzakirə olunması və nəticələrin çıxmasında təzyiq eləməyə çalışacaqdır. Amma zaman Rusiyanın əleyhinə işləyir və Azərbaycan tərəfində bu tövür, ki, Azərbaycan ki, yoxladılar, Leliyagünün dili ilə, nə bilim, Müdafiə Nazirliklərinin dili ilə Azərbaycanın da duruşunu gördülər. Məncə artıq bu məsələdə Ermənistanın geri çəkmə imkanları məhdudlaşdı. Fərəz bəy, bu ərəfədə, yəni Rusiya-Ukrayna arasında müharibə getdiyi bir zamanda Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Özbəkistana səfəri və eyni zamanda hərbi saziş imzalaması Özbəkistanla çox diqqəti çəkən məqamdır. Bu, Türk Dövlətləri Təşkilatının güclənməsi yolunda bir addım hesab etmək olarmı? Tamamilə razılaşıram. Qazaxıstanda proseslər başlayanda da mən düşünürdüm ki, və bunu da ifadə edirdim həmişə ki, burada Rusiya oturuşa bilməz, qala bilməz. Yəni, bir yerdə gəlib girərsən ona, amma o süngünün üstündə çox oturmaq mümkün deyil. Birinci Qazaxıstan çox böyük dövlətdir, ərazi ki, çox böyük dövlətdir. Oranı ilə kontrola götürmək, 2-3 gün sürmərən vaad altından əskərin girmək mümkün deyil. İkinci, mən həmişə 10 illərdir deyirəm, Rusiyanın mifləşdirilmiş bir ordusu var, Ukraynada göründü, heç onun gücü də yoxdur, çünki bir şeylər eləsin. Amma çıxmasının əsas səbəblərindən birisi Çin iqtisadiyyatına ağır zərbələrin gözləndiyindən Çin də təsir oldu təbii ki və Türkiyənin çox böyük təsir oldu. Bugün Türkiyə Rusiya münasibətləri elə quruldu ki, bir çox məqamlarda kifayət qədər əks mövqələr olsa da bəzi məqamlarda anlaşmaq imkanı vardı. Yəni bir düstur mənləşdiriblər. Nədə bacarıqsa orada danışaq. Yəni məncə Ukraynanın üstündən Qazaxıstanda Rusiyanın çıxmasından sonra Özbəkistanın fərqli adımlar atması, elə Qazaxıstanda Tokayevin də gözlənilmədən daha fərqli adımlar atması onu göstərdi ki, Türk Dövlətləri Təşkilatını boğma cəhdi kimi görülən məsələlər baş tutan deyil, bu təşkilat daha da böyüyəcəkdir. Çünki xatırlısınızsa, Qazaxıstan hadisələrindən sonra bir Xarici İşlər Nazirlərinin bir formatda görüşü oldu. Orada qərar qəbul olundu ki, biz daha geniş sahədə əməkdaşlıq etməliyik, hətta təhlükəsizlik məsələsində də və kəşfiyyat, kəşfiyyat məsələlərində də. Özbəkistanda da artıq hərbi müqavilə bağlandı Türkiyənin, bilirsiniz. Bəli. Qazaxıstan və digər Türk respublikalarından da çox ciddi şəkildə ilişkilər dərinləşdirilir. Hesab edirəm ki, indiki məqamda bu yenicə dünya düzəni deyilər qurulur, bir format olunma gedir düzəndə. Məncə köhnə sistem özünü doğrultmur. Artıq BMT ilə bağlı deyimlər var ki, özünü doğrultmur. Ya NATO düzdür, indi qorxudan toparlandı bir yerdə, amma Katibetiz zaten yoxdur, Rusiyanın əl altlarının bir yerdə olduğu bir qurumudur. Burada çox effektli bir qurum olaraq Türk Dövlətlər Təşkilatı ortaya çıxma imkanları var. Çünki bu birinci heç bir tərəfi tutmur. Yəni, nə NATO-dadır, nə Kollektiv Təhlükəsizlik və Qarantlar Təşkilatındadır ki, qarşı-qarşı gəlmiş tərəflərin yanında cinahların birində, deyək ki, əsgər formatında dayansın. Bu tamamilə fərqli bir müstəvidə öz təhlükəsini qoruyan hücum taktikası yürütməyən, doktrin aslında belə bir istəyi olmayan, təhlükəsizliyini və inkişafını təmin eləmiş sistemdir. Bunu Türk respublikalarda onu gördürür. Yəni, əvvəl Katimetə özünü, deyək ki, bəlkə burada özümü qoruyaram kimi görən dövlətlərdə Qazaxıstan timsalında gördülər ki, günün birində lazım gəldi, gəlib sənin özü elə əzərlər. Yaxud da Ukrayna eyni etnosu, Rusiyanın, eyni sivilizasiyadır, eyni din daşıyıcılardılar, amma bugün nə oyun açırlar orada bütün? Uşaq qatillər orada əhalini qırıb tökürlər, Ukrayna daş-daş üstündə qoymurlar. Ona görə belə vəziyyətdə Türk Dövlətləri Təşkilatda daxil olan Türk cümiyyətləri bundan sonra daha dərin inteqrasiyada olacaq, daha ciddi şəkildə, daha formal olaraqdan kağ üzərində yox, məncə daha ciddi şəkildə şeylərin birləşdirəcəklər və məncə Türk dünyasının o cümlədən Azərbaycanda xilası bu təşkilatın ayaq tutulmasındadır. Fərəz bəy, son olaraq bir məsələyə də diqqət çəkmənizi istərdim. Yəqin diqqət etdiniz, bu günlərdə Azərbaycan Milli Məclisinin sədri
Sahibə Qafarova Qazaxıstanın Almatı şəhərində MDB dövlətlərinin parlament assambleyasında çıxışı zamanı Azərbaycan Respublikası deyil, Azərbaycan SSR ifadəsi işlətdi. Bu, sosial şəbəkədə çox ciddi qınaq obyektinə çevrildi, tənqid olundu. Hətta xanım Sahibə Qafarovanın istifasını tələb edənlər var. Sizcə bu bir təsadüfi, texniki səhvdir, yoxsa necə? Ümumiyyətlə, parlament sədri istifa verməlidirmi deyilənlərə istinad etsək? Mən Sahibə xanımın cavabını dinlədim. Baxdım, çox tutarlı bir cavab veribdi. Baş verən hadisələrin üstündə gəzişmə, Azərbaycanın mövqeyi çox ciddi şəkildə də orta mövqeydir. Mən Sahibə xanımdan Avrolest Parlament Asambleyasında nümayəndəliyyətində bir yerdə olmuşum. Çox yaxşı tanıdım. Olduqca millətlə bağlı dövlətçi bir xanımdır və mən hesab edirəm ki, texniki bir hadisədir, məsələdir. Hər birimiz vədaətən danışımızda istənilən ifadələrdə qüsurumuz ola bilər. Artıq nə SSR-i vardı, nə də Azərbaycan SSR-i vardı. Yəni, bunu bu qədər abartmaq və yəni, nəinki istifa, ümumiyyətlə, etik normallaşmaq məncə doğru sayılmaz. Çox sağ olun, Fərəz bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm, siz sağ olun.